Kanada'dan salamlar. Nihayet ki Amerika gündeliği olarak Kanada'nın kapısını araladık ve içeri dahil olduk. İlk olarak ayağımızı bastığımız arazi bu ülkede Ontario eyaleti oldu ve oranın en büyük şehri olan Toronto. Toronto bu eyaletin, ümumiyyətlə bu ülkenin en büyük şehirlerinden biridir, əhalisinin en çok olduğu şehirlerden biridir. Kanada'nın ve ümumiyyətlə Amerika qitəsinin ve dünyanın en bahalı şehirlerinden biridir. Onunla belə bütün imigrantlardan ötürü bura çok cazibeli bir yerdir. Son illərdə, xüsusilə 2016-2017-ci ildən sonra Şimali Amerika ölkələrinə azərbaycanlıların da gəlişi artıb, intensiv bir şəkildə artıb. Xüsusilə Amerika Birləşmiş Devletleri və oradan daha yuxarıda Kanada'ya gələn azərbaycanlıların sayı da kifayət qədər çoxdur. Ona görə insanlar Kanadanı seçirlər ki, çünki Kanada miqrasiya prosesi çox asandır. Hətta siz oxumaqla bura gələrək burada qala bilirsiniz. Toronto onların en sık şekilde yerleştiği ve geldiği, üst tuttuğu şehirlerden biridir. Bu niye beledir? Bazı hallarda Şimali Amerika qitəsinde Amerika Birleşmiş Ştatlarından daha çok Kanada imigrantlardan ötürü, o cümleden bizimkilerden ötürü çok cazibeli bir ülkedir. Bu niye beledir? Neye göre insanlar mesela Amerika'ya gitmektense Kanada'ya gelmeyi üstün tuturlar? Çünkü bu şehir hem soyuqluğu baxımından çok soyuq değil diğer Kanada'nın şehirlerine nispeten. Hem de şehir çok dinamikdir ve insanlar burada çoxdur ve iş imkanları daha çoxdur. Ve son illerde bütün dünyada, xüsusilə de bu taraflarda en çok rəğbət gören ve en çok revanşda olan, en çok dəbdə olan ve insanların sürətli bir şekilde daha evvel birinci təhsillərinin və sahələrinin, peşələrinin fərqli olmasına rəğmən sürətli və şiddətli bir şəkildə üst tutduqları bir sahə var. Bu, internet texnologiyaları sahəsidir. Və bunun bir üstün tərəfi də odur ki, əslində insanlar bu sahənin inceliklerine, bu peşenin inceliklerine sahiplenmekten ötürü illerle okumak mecburiyetində değiller. En yaxşı şekilde ve en kısa yoldan bu sahəni öğreden kurslar var, mektepler var. Ve biz sevinirik ki, son zamanlarda Şimali Amerika'da bu işi gören hem mütəxəssis olarak hem de akademiyalar ve mektepler olarak bu işi gören azərbaycanlıların sayı çoxalıb ve bizi bugün məhz bu tarixdə Kanada'ya, Toronto'ya getiren səbəblərdən biri de bu sahədə fəaliyyət göstərən bir azərbaycanlıdır. Adım Elgün Bəxtaroğlu, IT Sən şirkətinin rəhbəriyəm. 20 ildən çoxdur ki, IT təcrübəm var mənim. Azərbaycan böyük şirkətlərində işləmişəm IT ilə bağlı. 2017-ci ildə qərar verdim ki, IT ilə bağlı təhsil alım. Hansı ki, Project Management təhsili. Bu isə Azərbaycanda olmadığı üçün mən Kanada universitetlerinden seçdim və Kanada'ya gələrək Kanada təhsil aldım. Təhsilimi bitirdikdən sonra isə öz şirkətimizi təhsil elədik IT ilə bağlı. IT Sign hal-hazırda şirkətlər üçün IT həllər verir. Kiber təhlükəsi, cyber security tərəfindən və digər həllərimiz var bizim. Tələbə kimi bura gələn şəxs 3 il içərisində daimi oturum ala bilir. Və növbəti 2 il içərisində isə bu vətəndaşlıq pasportunu ala bilir. Bu deməkdir ki, yəni siz 5 il içərisində Kanada dövlətinin pasportunu əldə edə bilərsiniz. Əslində, burada heç bir yaş limiti yoxdur. Hansı ki, bizim dostlar var ki, 45 yaşında oxumaq üçün bura müraciət ediblər, 18 yaşında müraciət olunur və 16 yaşında gələn şəxslər var, orta məktəbə gəlirlər. Yəni, bununla bağlı dövlət heç bir məhdudiyyat qoymur. Təbii ki, yəni, hər bir şəxs bura oxumağa gəlmir. Yəni, bura birbaşa iş icazəsi, yəni work permit alaraq da gələn şəxslərimiz var, dostlarımız var buradan. Ən çox ölkə IT işinə, yəni texnologiya açıqdır. Əgər kiminsə bu sahədə backgroundu varsa, bu sahədə işləyirsə, onlar üçün daha rahatdır ki, yəni Kanada kimi ölkəyə miqrasiya eləmək. Uzgar nöqtələrdə onların xüsusi proqramları var ki, siz çox rahatlıqla iş tapa bilərsiniz və çox rahatlıqla daimi oturum ala bilərsiniz. Ona görə də elə bəzi insanlar seçim etdiyi zamanı uzaq şəhərləri, uzaq əyalətləri seçirlər və sonda isə PR-larını aldıqdan sonra yerləri yenə də Ontario olur. Əgər sizin daimi oturumunuz varsa Kanadada və siz təhsil almaq istəyirsinizsə, hətta ölkə sizin təhsil pulunuzu qarşılayır və sizin universitet oxumaq üçün əlavə ödənişlər deyilir ki, universitet vaxtında heç bir iş görməyəsiniz, dövlət tərəfindən sizə müəyyən bir məbləğdə büdcə ayrılır.
Amma bu kimi imkanlar yalnız daimi oturum hüququ olan şəxslər üçündür. Kanada dövlətinin çoxlu benefitləri var ki, hansı ki siz əgər işsizsinizsə, misal gətirə bilərəm sizə COVID vaxtında hansı ki 2 il lockdown da oldu, hər yer bağlı oldu. Çox bir insanlar işləmədilər. Yəni onlar işləmədiyi üçün ölkə onlara aylıq olaraq müəyyən bir pullar verirdilər ki, siz evdə oturmuşsunuz, işinizi itirmişsiniz və ölkə hökumət olaraq sizin arxanızdayıq. Yəni heç bir problem olmadığına görə insanlarda. Və bəzi insanlar var ki, onlar hansı ki işləyə bilmirlər. İşləmə imkanları yoxdur. Təbii ki, yəni ölkə olaraq Kanada onları tək buraxmır. Müəyyən məvaciblər verirlər ona. Yəni belə imkanlar təbii ki, burada daha çoxdur sosial olaraq. Kanadada siz artıq hətta temporary olaraq 18 aydan sonra çox yaşayırsınızsa, ölkə sizə pulsuz sağlıq kartı verir ki, bunun vasitəsilə siz pulsuz check-up deyə həkimə gedə bilirsiniz. Hətta əməliyyat olmaq istəyirsinizsə, yəni pulsuz bunu dövlət birbaşa qarşılayır. Toronto şəhərinə baxdığımız zamanı ən çox biz burada çinliləri görə bilərik. Təbii ki, hindistanlılar Kanadada, Torontoda daha çoxdur. Bizim Azərbaycan komissi olaraq təbii ki, azərbaycanlılarımız çoxdur, amma digər ölkələrlə müqayisədə, yəni müqayisə olunacaq dərəcədə deyil əslində. Əgər siz Azərbaycanda buxalteriyədə işləyirsinizsə, Kanadaya gəldiyiniz zamanı sizin bilikləriniz keçərlidir. Çünki tam-tamına fərqli bir sistemdir və siz hər bir şeyi yenidən öyrənməlisiniz. Bəli, bizim diplomlarımızı qəbul eləyirlər. Amma iş təcrübələrimiz demək olar ki, qəbul olunmur. Ona görə Canadian Experience deyirlər ki, varınızdır, yoxsa yoxunuzdur. Bunun üçün də mütləq deyə bilərəm ki, təhsil alınmalıdır. Və ona görə də çox bir Azərbaycanlı bura gəldikdən sonra, 1-2 ildən sonra təhsillərini dəyişdilər. Ən çox insanlar da əsasən texnologiya yönümlü sahələrə keçdilər. Bazar o qədər böyükdür ki, özünüz bilirsiniz ki, Amerika bazarında çox böyükdür və Kanadiyanın Amerika yaxın olduğu üçün siz Kanadadan oturaraq Amerika üçün işləməyə çox rahatdır. Yəni burada heç bir çətinlik yoxdur. Təbii ki, misal deyə bilərəm ki, Torontoda texnologiyaların hansı ki şəhəri seçildi artıq və burada hər gün, hər il işlər sayı, texnologiya tərəfdən işlər sayı daha da artır və tələblər böyüyür. Bakıda 2008-ci ildən biz IT treninglər veririk və deyə bilərəm ki, 500-dən çox tələblərimiz olub. Və tələblərimiz nəinki Azərbaycanda, Avropada, Amerikada tələblərimiz var ki, çox yüksək yerlərdə işləyirlər. Mən də əslində uzun illər öncə Elgün müəllimin tələbəsi olmuşam. Ondan sonra Elgün müəllim məni burada Amerikada magistr təhsilimə yönləndirdi. Və burada əslində ondan sonra müxtəlif kiber təhlükəsizlik treyningləri və sertifikat proqramlarında iştirak etdim və özümü daha da təkmilləşdirdim. Kanada olduğum zamanı qərar verdim ki, niyə də olmasın, biz daha çox insanlara kömək edə bilərik. Yəni, buna görə də elə IT ilə bağlı akademiya açdıq. Texsi Akademiyası yalnız IT təlimləri verir və bizim təlimlərin hamısı 100% onlayndır. Bu deməkdir ki, dünyanın hər bir yerindən insanlar qoşula bilər. Və hal-hazırda bizim akademiyamızda cyber security ilə kiber təhlükəsizliyinə bağlı dərslərimiz mövcuddur. QA Software Automation ilə bağlı dərslərimiz var və Salesforce ilə bağlı dərslərimiz mövcuddur, hansı ki, dünya bazarında ən çox tələb olunan sahələrdir. Salesforce ilə bağlı bunu deyə bilərəm ki, ən çox işlər Amerika və Kanadada da mövcuddur. Misal, çox yaxın bir xəbəri deyə bilərəm. Artıq Toronto şəhərində 300 mindən çox 2023-cü ilə qədər Salesforce üzrə işçilər axtarılacaq, hansı ki, bu bazarı daha da dinamik edir və daha da tələblərə artırır bu sahə ilə bağlı. Və biz də qərar verdik ki, niyə də olmasın, yəni bizim Salesforce ilə bağlı dərslərimiz olsun və daha çox insanlara köməyimiz dəyə bilsin. Salesforce ilə bağlı onu deyə bilərəm ki, illik olaraq maaşlar dəyişir. 120 mindən yuxarı maaşlar var. Bəzi şəxslər var ki, 180 min, 150 min. Amma ortalama maaş ən azından 140-150 min aralığında dəyişir maaşlar. Çünki bu sahə daha çox administrativ yönümlüdür, yəni insanlar bunu daha tez öyrənə bilirlər. Heç bir coding sizdən tələb olunmur, heç bir IT background-ı tələb olunmur. Çox asanlıqla siz 5 ay, 6 ay ərzində bu sahəni öyrənərək iş tapa bilərsiniz. Software automation ilə bağlı onu deyə bilərəm ki, artıq hər ildən tələblər artır. Developerlar proqram yazır və o proqramları test eləmək lazımdır. Bunun üçün də software automationlar və QA-lərin sayı daha da artır gündən günə. Və bu sahə tələb niyə çoxdur və niyə çox asanlıqla iş tapılır? Çünki bu sahədə heç bir IT sizdən background tələb olunmur. Bu günləri software testinə gələn bir şəxs
5 ay sonra, 6 ay sonra rahatlıqla iş tapıb işləyə bilir. Və maaşlar isə az deyil, hansı ki 80 mindən başlayaraq 150 min, 160 min civarında dəyişə bilir. Kiber təhlükəsiz sahəsi IT-nin ən yüksək sahəsi olduğu üçün və tələblərin çox böyük olduğu üçün bunların təbii ki maaşları digər sahələrdən fərqlənir. Mən deyə bilərdim ki, IT-də ən yüksək məvacibi Cyber Security Engineer'lər alır. IoT deyirlər, yəni internet device-ların sayı artdığı üçün atakların sayı artır, yəni hacker hücumlarının sayı artır. Düşünün, 10 il bundan qabaq banklara və müəssislərə demək olar ki, ataklar çox az idi. Amma hal-hazırda gündən-günə biz demək olar ki, hər gün hər bir insan bəlkə phishing e-mailları alır, zəngləri alır, sizdən bank hesabınızı istəyirlər, sizə e-mail gəlir ki, misal üçün bankdan gəlib, formu doldurun. Yəni bunlar çünki niyə görə artır? Hər bir şey automation-la keçdiyinizə görə artıq siz telefonunuzdan hər bir şey idarə edə bilirsiniz. Bank akkauntlarınızı idarə edə bilirsiniz, maşınınızı idarə edə bilirsiniz, hər bir şey. Ona görə bu atakların sayı artır və sizin bank hesabınız olsun, kartlarınız olsun və şəxsi məlumatlarınızın ələ keçməsi üçün istifadə olunur. Nəticədə ondan ibarətdir ki, kiber təhlükəli, yəni cyber security engineer-lərə tələblər getdikcə artır. Hansı ki, hal-hazırda dünya bazarında 3.5 milyon vakant yeri var. 3.5 milyon kiber təhlükəsizlik üzrə engineer-lər tələb olunur. Orta məktəbdən artıq bu sahəni hazırlaşdırırlar. Universitetlər belə bootcamplara keçib, kiber təhlükəsizlik bootcamplarına keçiblər ki, 6 ay ərzində çox sürətli şəkildə bu sahədə adamlar hazırlasın. Çox bir insanlar sual verir ki, bizə ki, bəs bizim IT backgroundumuz yoxdur və heç vaxt bu sahədə işləməmişik. Biz kiber təhlükəsizlik sahəsini, cyber security sahəsini seçə bilərikmi? Mən hər zaman tələbələrimə deyirəm ki, təbii ki, seçə bilərsiniz. Biz tələbələri götürdüyümüz zamanı heç birindən IT background tələb eləmirik. Və heç bir coding biliyi lazım deyil bunun üçün. Biz onları sıfırdan, IT biliyi olmadan bu sahəyə hazırlaşdıra bilirik çox qısa bir zamanda. Cyber security mütəxəssislərinə çox böyük ehtiyac olduğu üçün və bazarda isə bunların məvacibləri, yəni illik gəlirləri dediyim kimi normalda 250 min, 300 mindən yuxarıdır. IT sahəsini öyrənməklə dünyanın istənilən bir ölkəsindən daha asanlıqla miqrasiya eləyə bilərsiniz. Çünki niyə görə? Bütün ölkələr artıq bu sahəni tələb edirlər. Bütün ölkələr tələb edirlər ki, bunlar dünyanın ən yüksək mütəxəssislərini əldə eləsinlər. Bunun üçün də ki, artıq siz 6 ay ərzində bu sahəyə keçid eləyərək, bir il işdən sonra çox rahatlıqla dünyanın istənilən bir ölkəsinə, olsun Kanada, olsun Amerika, olsun Avropanın istənilən ölkəsinə çox rahatlıqla deyərdim ki, siz miqrasiya eləyə bilərsiniz. Bütün qapılar sizin üzünüzə açılır. Yəni. Mən hər zaman tələblərimizə deyirəm ki, bizim digər kurslardan ən böyük fərqimiz ondan ibarət ki, biz individuallığı qoruyuruq. Fərq eləmir qrupda bizdə bir nəfərdir və yaxud da ki, 20 nəfərdir. Biz hər zaman tələbə ilə individual yanaşırıq və onların progresinə baxırıq. Bizdə hər aylıq progress meetinglər olur və tələblərlə bir-bir danışaraq onların çətinliyi nədir, nə də çətinlikləri var, lazımsa onlara ekstra dərslər veririk təklikdə ki, yəni onları biz digər qrup üzvlərinə çatdıra bilək. Çünki bizdə əsasən ən əsas bizim üstün tutduğumuz keyfiyyətdir. Mən hər zaman tələbə götürdüyüm zamanı kurslara onları məsuliyyət kimi qəbul edirəm. Çünki bu bizim məsuliyyətimizdir ki, onlar bura universitetdə hazırlaşmağa gəlmirlər. Onlar bura həyatlarını dəyişməyə gəlirlər ki, hansı ki onlar bu sahəni seçib və ümidləri bizdir ki, bu sahədə biz onlara hər bir şey verə bilək. Təbii ki, mən hər bir tələbəmə deyirəm ki, biz sizi birbaşa işə hazırlayırıq. Yəni, biz onlara hər hansı bir kitabı keçmirik və yaxud da ki, hər hansı bir videonu onlara vermirik. Birbaşa onlara bu sahənin dərinliklərini, işdə necə, nələr istifadə olunursa, onları keçirik. Bizdən məzun olan bütün tələbələr marketdə ən azından 2 illik iş təcrübəsi kimi çıxış eləyə bilər. Yəni, onlar düşünməsinlər ki, sıfırdan IT-yə başlayacaqlar və 6 aydan sonra bunların bilikləri bazar üçün, market üçün yetərli deyil. Amma heç də belə deyil. Biz onlara minimum 2 illik iş təcrübəsini veririk. Onlar səhəri günü işə qəbul prosesində də bunu qarşı tərəfə deyə bilirlər ki, bizim bu sahədə tərcüməmiz var, onu da göstərə biləcəklər. Yəni, bizim dərslərimizin hər biri tam-tamına praktiki keçirilir. Heç bir IT təcrübəm olmamasına baxmayaraq, çox qısa zamanda bu sahəni öyrənə bildim. Artıq beynəlxalq sertifikat olan Security Plus-ı da almışam. İlk başlayanda əlbəttə ki, mənim üçün çox çətin olacağını düşünürdüm. Ancaq sonralar Texas Akademi kollektivi mənim bu düşüncələrimi tamamən dəyişdi və mənə bu yöndə əmin adımlarla irəliləməyə yardımcı olur. Bütün tələblərimizi iş intervyularına hazırlayırıq və son aylarda onlara iş intervyularında verilən bütün sualları onlarla keçirik, onlara öyrədirik. Hətta bəzən olur ki, bilirik ki,
Kanada, Amerika insanların miqrasiya elədiyi ölkələrdəndir, ən çox miqrasiya olunduğu ölkələrdən və gələn insanlardan bəzən ingilis dili səviyyəsi yüksək olmur. Bu da nəticələrini ki, onlar intervyulardan keçə bilmirlər. Bunu nəzərə alaraq biz əlavə bütün tələblərimizə pulsuz ingilis dərsləri keçiririk. Ekstra olaraq ki, onların nəticələri, intervyu zamanını ingilis dilinə bağlı problemləri olmasın. Çünki insanların texniki bilikləri yüksək ola bilər, amma o bilikləri intervyu nəticəsində deyə bilmirlərsə, bu zaman onlar keçə bilmirlər. Ona görə biz onlara ekstra olaraq ingilis dərslərini veririk. Əslində, mən bütün dostlara, tanışlara hər zaman məsləhət görürəm ki, əgər miqrasiya eləmək istəyirsinizsə, tek sahəsini öyrənin. Hətta bəzi dostlarda artıq bilirlər ki, 6 ay içərisində, 1 il içərisində bunlar hansısa bir ölkəyə miqrasiya eləyəcəklər. O miqrasiyanın çətinliklərini görməməsi üçün mən deyirəm ki, elə olduğunuz ölkədə çalışın ki, bu sahəni öyrənin. Çünki bəzi insanlar var ki, gəlib 5 ildən sonra, 3 ildən sonra, 4 ildən sonra sonunda yenə də tek sahəsini seçirlər. Və siz artıq bunu öz olduğunuz ölkədə öyrənirsinizsə və bura artıq siz bu sahə ilə gəlirsinizsə, çox rahatlıq şəkildə iş tapacaqsınız və kariyerinizdə çox rahatlıq şəkildə sürətlə inkişaf etdirə biləcəksiniz. Beləliklə, əgər siz də İmiqrasiya etmək, müacirət etmək prosesinin artıq içərisindəsinizsə, gəlməyə hazırlaşırsınızsa və ya artıq gəlmisinizsə və gəldikdən sonra Kanada və ya Amerika və hətta Azərbaycanda istədiyiniz qazancı əldə edə bilməmisinizsə, istədiyiniz nəticələrə gedib çata bilməmisinizsə, gec deyil, siz ekranda gördüyümüz ünvana müraciət eləyərək, ekranda gördüyünüz kontaktlar vasitəsilə əlaqə saxlayaraq bu işlə bağlı bütün detalları ətraflı bir şəkildə öyrənə bilərsiniz. Bu kursun, bu məktəbin digərlərindən bir fərqi də ondan ibarətdir ki, məsələn, Amerikada yerləşən bir çox IT akademiyalardan fərqi oradadır ki, buradakı qiymətlər daha uyğundur, daha münasibdir və ora müraciət edənlərlə kursdakı müəllimlər individual olaraq birə-bir məşğul olurlar. Dolayısıyla 6 ay içərisində ən az 2 illik iş təcrübəsi olan bir mütəxəssis kimi markete daxil olub iş müraciətlərinizi edə bilirsiniz. Texio Academy ilə əlaqə saxlayın və sizə lazım olan bütün məlumatları öyrənin. Bizdən bugünlük bu saatlıq və Torontodan bu dəfəlik bu qədər deyib sağollaşıram. Növbəti görüşlərdə eşidilmək və görüşmək üzrə. Hələlik!